İşğaldan azad edilən ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılan əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin şəhər salma məsələləri üzrə işçi qrupunun növbəti onlayn iclası keçirilib. Toplantıda işğaldan azad edilən ərazilərin planlaşdırma sənədlərinin hazırlanması, regiondakı yaşayış məntəqələrinin yenidən qurulması, zəruri infrastrukturun yaradılması və yerli əhalinin doğma torpaqlarına qayıdışı istiqamətində aparılan işlərin icra vəziyyəti haqqında məlumat verilib. İclasda Ağdam şəhərinin baş planına əsasən həyata keçirilən layihələr və qarşıda duran vəzifələr, o cümlədən digər şəhərlərin baş planlarının hazırlanması istiqamətində müzakirələr aparılıb.